Allergiya dəridə səpkilər, burun və boğazda qıcıqlanma, askırma və qaşınma kimi əlamətlərlə özünü biruzə verir. Bu xəstəliyin yaranmasına genetik faktorlarla yanaşı qidalar, dərman, toz, kimyəvi məhsullar da səbəb ola bilər. Allergiyanın müxtəlif növləri və dərəcələri var. Daha çox mövsümi xarakter daşıdığı üçün əsasən yaz və payız aylarında özünü göstərir. Müxtəlif allergenlər var. Onlar bizim bədən tərəfindən bir yad cisim kimi qəbul olunur və ondan sonra ona qarşı bizim orqanizm xüsusi hücrələr, immunoqlobulinlər ifraz etməyə başlayır və nəticədə müxtəlif allergiyalar inkişaf edir. Allergiya xroniki xəstəlikdir. Bəzi hallarda kəskin də ola bilər, çox insanlarda isə xroniki. Biz kəskin allergiyadan danışırıqsa, bu hətta bəzi hallarda anafilaksik şok kimi ola bilər, anafilaksik reaksiyalar, dəri örtüklərdə səpkilər ola bilər, bəzi hallarda tənəffüs sistemi tərəfindən əlamətlər, boğulma, öskürək, askırma və s. kimi əlamətlər ola bilər. Allergoloqlar bildirir ki, bu xəstəlikdən daha çox az yaşlılar əziyyət çəkir. Eyni zamanda bəzən insanlar dəridə yaranan səpkilərə həkim məsləhəti olmadan müxtəlif krem və məcunlar vururlar ki, bu da yol verilməzdir. İlk növbədə uşaqları qurta qarşı, lyambliyə qarşı yoxlatdırmaq lazımdır. Çünki bəzi hallarda sırf qurt ilk təkan olur ki, uşaqlarda allergik xəstəlik başlayır. Burada birinci növbədə həmin parazitar infeksiyanı müalicə eləyib və onunla müştərək olaraq allergiyanı müalicə eləmək lazımdır. Bədəndə, dəridə olan allergik səpki bu sadəcə olaraq bir əlamətdir. Yəni ki, ora nəsə vurmaqla siz allergik xəstəliyi tam müalicə eləyə bilməyəcəksiniz. Allergiyanın tam sağalması mümkünsüz olsa da, erkən diagnostika və müalicə vacibdir. Çünki vaxtında müdaxilə edilmədikdə bu xəstəlik bronxial astmaya çevrilə bilər.